Yardımlıda narko kuryerliği eden kohumlardan 21 kilogram narkotik aşkarlanıp, onlardan biri narkotik vasiteleri yardımlı dağlarından Bakıya kadar çatdırmalı, digeri ise paytaxt ərazisində satışını təşkil etməliydi. Polis bu planın karşısına alıb araştırmalar nəticəsində həmin narkotik vasitənin İran vətəndaşı olan narkotacir vasitəsilə əldə edildiyi müəyyən edilib, faktla bağlı hazırda araştırma aparılır. Gezden emir bana dedi ki, zengini bil ki, dağlarda, mirimli tarafta narkotik vardı, gid onu götür, getir. Ve getir, bize Bakıda təhvil verirsin. Ben de narkotik maddeyi o dediği yerden götürdüm ve aparan momen polisler beni yolda saxladı.